Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bugün canlı ifa verilişinin qonağı mən, Aytən Məhərrəmov olacağım. Sizlər üçün gözəl repertuar hazırlamışıq. Həm xalq mahnılarından, həm bəstəkar mahnılarından ibarət. Güman edirəm ki, zövqünüzü xoş edə biləcəyik. Bahar dilkeş bülbül çalar, kemençe sene üzülme tezat perdeni, güzel gönçe.
Oludur ayan
Eşqisiz bu dünya soyuq Məzərdən tamaşaçılarımız, hal-hazırda ifa etdiyi mahnı Dumanlı Təbriz mahnısıdır. Musiqisi Əfrasiyab Bədəlbəyli, sözləri isə Məmməd Said Ordubadiyə aiddir və əlbəttə ki, dəyərli musiqiçilərimizin müşayiəti ilə ifa elədim. Tarda Ədalət Behbudov, kəmanda Səid, nağarada Mütalib, kanun alətində Humay və ud alətində İsmail müşayiət elədi.
Hal-hazırda sizlər üçün intizar mahnısını ifa edəcəm. Mənim çox sevdiyim mahnıdır. Güman edirəm ki, siz də sevəcəksiniz. Gözler yolumuzda gözlerim tez ol. Sensiz rayım
eşqim səni hər an arzum. Thank you.
Hörmətli tamaşaçılarımız, bugünlük sizinlə sağollaşırıq. Güman edirəm ki, xoşunuz gəldi hazırladığımız repertuardan, musiqilərimizdən zövq ala bildiniz və sonda sizlər üçün köhnə təsniflərimizdən olan qatar təsnifi ifa eləmək istəyirəm. Sen sen beni, ben seni geri.
başında ceyran gezen yol eyle. Anların başında ceyran gezen yol eyle. Yüreğin başında tikan kol eyle. Yüreğin başında benim tikan kol eyle. Ey nazlı canan, gel derek güler dinle bülbülleri, dinle bülbülleri, ey nazlı canan. Sen